Gündə bir dəfə limon suyu vasitəsilə üzünüzü əllərinizə silsəniz, qırışların azaldığını şahid olacaqsınız. Limonun tərkibindəki turşu dərdəki məsamələri açır, dərdə olan ləkələri aparır. Bunun üçün kasanın içinə su töküb, bir limon suyunu onun içinə sıxılır. Sonra pambıq tampon vasitəsilə həmin su dəriyə sürtülür. Saçlarınızın rəngini açmaq üçün limonu sıxdıqdan sonra su ilə nəmləndirilmiş saçlara çəkilir. Saçlar günəş altında qurudulduqdan sonra şampun ilə yuyulur. Dərdə olan sızanaqları sağaltmaq üçün sıxılmış təzə limonun suyunu hər səhər pambıq tampon vasitəsilə üzdə olan səpkilərinizə sürsəniz, bir neçə gündən sonra sızanaqların yox olduğunu görəcəksiniz. İlik suya sıxılmış limon suyu içmək mədə turşuluğunu azaldır, acılığı aradan qaldırır. Limon suyu boğazda olan iltihablı prosesi azaldır, boğazdakı mikrobları məhv edir. Limondan hazırlanan şərbət stresi aradan qaldırır. Hər gün bir stəkan limonlu su içsəniz, bir müddət sonra bədəninizin turşuluq indeksinin normaya düşdüyünü görəcəksiniz. Limonu soyuq suya sıxıb içsəniz, arterial təzyiqinizin aşağı düşdüyünüzün şahidi olacaqsınız.